tanıtımı üçün Rəşad Cəmal mənə duelə çağırmışdı. Mən də indi eyni şəkildə başıma buzlu su tökücəyəm. Mən də duelə çağırıram 5 nəfəri. Birincisi Fərid Həsəb Az Fərid. İkincisi Afət Yaqubova, Piyar Əjdaha. Üçüncüsü Qərib Mehdiyev Amerikadan. Gözləyirəm Qərib xüsusilə səninkini. Dördüncüsü startapçılardan Tuning Fork Dilara. Gözləyirəm. Beşincisi də mənim uzun müddət işlədiyim şirkətin prezidenti, Azərselin prezidenti Kiril Qaburiç. Sizdən də gözləyirəm.